Deməli, mən bu bayaq oxuduğum mahnının aranjirovkası hansı kamera çəkilməli? Sən ona görə oturmuşsan burada, elə ona, təşəkkürə görə. Yox, tez gedəcəm, ona görə qapının ağzında oturdum, Zarim əli. Gəl, Çimnaz xanım yanımda otur. Mən söyüxdə çöldə qalanmaram, mən bir Deməli, mahnımın aranjimanı Rabil Səfərli, mənim dəyərli dostum, qardaşım, sözləri də Sərəstan Gür var, Sərəstan, sözləri də o yazır. Sərəstan Gür. Gür, bəli. Səsi Gürdür, yoxsa? Yəni, gürüldüyüb, həm də yağır. Ha, yağmaq da var. Gürüldüyüb, yağmayanlardan dövür. Təşəkkürlər. Sağ olun. Gəl, Çimnaz xanım, bir də şəkilini çəkim, göndərim. Qalan, mən özü də rusçaq da bilmirəm, mən onun yanında... Çimnaz xanım, adı verin Mən ondan dil tapamaram, həmin zor. Biz nə idi, muştuluq? Muştuluq. Adı nə idi? Adı nə idi, adın nədir, soruş bir də. Adı nədir sənə? Adı nə? Gəl, eşit. Çıtaydı bu, həmin zor. Yox. 2 manat, 2 manat, sat belə şeydir. Oxmağını eşitmirsən, hə? Yox, yox. Bir oxusun, qiymət verim ona. Gəl, bilirəm, muşkuların qabağında oxuyun, kimi atanım. Görmələn ki. Gələndən də yaman razqom götürür, va, Azar mənim. Nasıl? Mən də vəkillə gəlmişəm. Əcəb eləyəm, sonra. Mənim sürücümün adı vəkildə, yəni çöldə mənə gözləyir. Aymış, çöldə qalacaqsan. Sağ ol, sağ ol.